Merhaba Nasir, Azerbaycan Saati efirinde stüdyoda ben Seyir Mürezim. Ölkə səviyyəsi özü xəstə durumdadır, ona görə də birinci növbədə onun özünü malcə etmək lazımdır. Mən Azadlıq qəzetinin bölgə müxbiri Əsərli Ziya, Biləsuvar rayonunun məmurlarının özbaşınalıları haqqında danışacağım. Buradan bütün Biləsuvar məmurlarına mən səslənib və bəyan edirəm. Məni öz yolumdan heç bir zaman döndərə bilməyəcəksiniz siz. Mən öz vəzifəmi layiqincə yerinə yetirəcəm. Mənim Azərbaycanda yaşayan, daxili və xarici siyasətə qarışmayan bacanağım Emin Sariyev isə İlham Əliyev ilə lap bu günlərdə şərlətdirərək həbsə atdırıb və sizi əmin etmək istəyirəm ki, təkcə Emini deyil, bütün qohumlarımı həbs etsələr belə bu mənim mövqeyimdə zərrə qədər də dəyişikliyin baş verməsi ilə nəticələnməyəcək. Sağ olun, sağlıq aldalan firavan və demokratik Azərbaycan uğrunda mübarizədə Tanrı bizə yar olsun, bu təkcə arzu deyil, həm də bizim haqqımızda. Görüşənə kimi.